Sonda yayğın ən çox sevilən və səhnələşdirici bostan məhsulu olan qarpız artıq bir neçə gündür Salyanda yığılmağa başlanılıb. Yığılan məhsul daxili bazarlara yanaşı daha çox xarici bazarlara çıxarılır. Bostanlardan toplanan qarpız maşınlara doldurulur, sonra isə tırlara yüklənir. Salyanın Şorsulu kəndində artıq bir neçə gündür ki, yayğın ən sevimli məhsulu olan qarpız yığılmasına başlanılıb. Fermerlərin sözlərinə görə Qarpız məhsulunun yetişdirilməsi elə də asanlıqla başa gəlmir. Əkindən tutmuş məhsul yığımına dək təxminən hər hektara 7-8 min manat civarında xərc tələb olunur. Martın əvvəllərində havanın qeyri-sabit keçməsi əkini 10-15 gün gecikdirsə də, görülən aqrotexniki tədbirlər nəticəsində qarpız sahələrində bol məhsul yetişdirilib. Yetiştirilən sallan qarpızının dadına tamna isə söz yoxdur. Adi belə e, kübrədir, qardaş. O göz çöbrələr, yəni ki, hektara 3-4 dənə verilir. Yəni ki, onun heç bir, heç bir insana, yəni mədiyyəyə zərər, heç bir zərərli şey yoxdur. Yəni ki, hər, hər şey normal və, və, vəziyyətdədir. Əvvəlkilərlə müqayisədə bu il qarpoz daxili bazarlaya yanaşı, həm də Rusiya bazarlarına çıxarılır. Sahibkarlar qiymətdən razı olsa da, satış qiymətinin aşağı olması fermerləri qane etmir. Bugünkü gün belə çıxır ki 30-35 qəpiyə arasında burda alınır qarpuz. Yollanır ölkədən xariciyə, Rusiyaya, şəhərlərə. Var Onyeç, Nijni Novgorod, Samara vilayətinə. Bir çox şəhərlər var. İndi kim hara yollayır? Bizdə 1-2 şəhər var hansı ki orada şirkətlərimiz ordadır, yollayırıq ora, orda da satılır. Qiymət çox aşağıdır. Yerli bazar вообще çəkmir. Azərbaycan qarpuzu çəkmir. Yəni nə çəkirsə Moskva çəkir. Yəni indi bir dəqiqə burada real 30 köpük 32 köpük. Bunun da xərci ilə azotu biz 65 manat almışuq o kisəsini. Bir iki kisəni az 65 manat almışuq. Yəni bu başqa bir dərmanda verilmir ona, biraz otdan başqa. Sahibkarların sözlərinə görə qarpızın xarici bazarlara çıxarılmasında elə bir problem yoxdur. Maşınlara yüklənən məhsul gömrük məntəqəsində gezişdirilmir və vaxtında təyin olunan ünvanlara çatdırılır. Qeyd edək ki, bu il Salyanda 663 hektar sahədə qarpız əkilib. Qarpızın yığılması avqustun sonunadək davam edəcək. Toğrul Məmmədov, Təyyar Nəsirli, Samir Qubadov İTV xəbər Salyan. İTV xəbərində